Mansarlarda hər kəsin palatka dediyi membran haqqında sizə ətraflı məlumat verirəm. Gördüyünüz kimi həmkarımız bu gördüyünüz palatkaları, membranları kəsib çıxardır. Niyə kəsib çıxardır? Bax görürsüz, hamısını kəsib tökür yerə. Çünki burada həm standarta uyğun deyil, həm də məntiqə uyğun deyil. Bax bu gördüyünüz membranlar Ə, nəzərdə tutulan izolyasiya məhsulunun istismar müddətindən azdır. Yəni biz ki bura köpük vuracağıq, köpük vuranda birbaşa yapışacaq bax bu membranın üstünə. Bu membranın da istismar müddəti köpükdən azdır. Onun üçün də yaxşı olar ki, istismar müddəti çox olan məhsula köpük vurmaq lazımdır ki, ən azından 50 il istismar müddəti olsun və burada daha, da hava boşluqlarca da qalmasın. Bu membranların istismar müddəti az olur. Çünki bunlar ə, palatka tərkiblidir. Amma bunların yaxşısı var. Əslində düzgün standart qaydada vurulmur. Mansarların standart yığılması haqqında ətraflı məlumatı bizim digər videolarımızda var. Səhifələrimizdə videolara baxa bilərsiniz ki, orada sizin tikintiyə aid hansı işlər lazımdırsa, o videolara baxa bilərsiniz. Dəyərliz izləyicilərimiz, inşaat işlərini öz evlərinizdə, obyektlərinizdə aparmazdan əvvəl, indi internet texnologiya dövrüdür. Baxın, görün, o standart qaydada, o iş icra olunursa, o zaman o ustanın əllərinə sağlamlıq, davam eləsin. Yox, əgər standart qaydada davam etmirsə, siz tövsiyələrinizi verin ki, ay üstə bax bu belə olmur. Əks halda ziyan çəkmiş, pis olacaqsınız. İndi gedək digər həmkarımızın yanına. Digər həmkarımız əllərinə sağlamlıq. Gördüyünüz kimi membran kəsiləndən sonra doldura-doldura gəlir. Məhsulumuz Rusiya istehsalıdır. İstismar müddəti 50 ildir. Müsbət 110, mənfi 80 dərəcə isti-soyuq saxlama gücündədir. Mansar püskürtmə köpük izolyasiyası, tavanların isti-soyuq izolyasiyası, mayaq qurma xidməti, standart mansarların yığılmaq forması, daxili təmir işləri, daxili isti-soyuq izolyasiya işləri. Bu kimi xidmətlər 114 qrupun təcrübəli ustalar tərəfindən icra olunur. Ətraflı məlumat üçün səhifələrimizdə olan videolardan izləyə bilərsiniz. Dikinti təmir haqqında geniş məlumat əldə etmək istəyirsinizsə, kanalımıza abunə olmağı unutmayın.